Bizim hamımızı çox narahat etməli olan hadisələr baş verir. Yenə də Ermənistanla münaqişə baxımından, yenə də sərhəddə müəyyən atəşkəsin pozulma hallarını kimlərsə, hansı qüvvələrsə təşkil edir. Çox güman ki, yenə də atan Qazaqlardır. Amma hər bir halda gərginlik davam edir. Və bu arada biz məlumat alırıq ki, Ermənistan ABŞ-dan əvvəlcə nəzərdə tutulan 120 milyon əvəzində 250 milyon dollar yardım alacaq. USAID xətti ilə. Bu, ABŞ-ın beynəlxalq yardım agentliyidir, belə bir təşkilatdır. Və yeri gəlmişkən, həmin təşkilatın xətti ilə ABŞ Azərbaycana 1,5 milyard dollarlıq yardım edir. Yəni, bu 30 ildən artıq bir müddətin ərzində 1,5 milyard dollarlıq. Və o yardımın mütləq əksəriyyəti hökumət strukturlarına edilir. Məsələn, baxın, orada burada danışırlar bu hökumətin qarapiyarla məşğul olan agenturası hər yerdə. Xalq cəbhəsi partiyasına həmin o 1,5 milyarddan 1 manat, 1 dollar çatmayıb. Əli Kərimli və digər müxalifətçilərə həmin qaydada. Amma Azərbaycan hakimiyyətinin, deməli, MSK-sından ayrı-ayrı nazirliklərinə qədər, deputatlarına qədər. Deməli, həmin o USAID-nin ayırdığı yardımlardan böyük proyektlər həyata keçirdiblər. 100 milyonlarla dollar vəsait müxtəlif nazirliklərə, Milli Məclisə və s. xərclənib. Amma zamanın bir məqamın birində agentliyə rəhbərlik eləyən şəxsin Qarabağdakı bu antiterror əməliyyatı ilə bağlı kəskin bir açıqlaması oldu. Azərbaycanı tənqid eləyən açıqlama oldu. Bəli, qeyri-obyektiv açıqlama idi. Amma kim eləmir ki bunu? Mən başa düşə bilmirəm. Deməli, Rusiyanın Dövlət Dumasının deputatı açıq-aşkar çıxıb televiziyanın qarşısında Azərbaycanın Xəzərdəki demək ki, platformalarını taktiki nüvə silahı ilə vurmağı deyir və Azərbaycan hakimiyyəti onu bir qulağından alıb, o birisindən buraxır, Rusiya ilə yenə də qardaş olur. Vaxtı ilə Qarabağ hələ mövcud olanda Dağlıq Qarabağ istənib Rusiyaya birləşdirməyi Rusiyanın Dövlət Dumasındakı 3-cü fraksiyanın rəhbəri deyir, Azərbaycan hakimiyyəti bunu eşitməməziyə vurur. İskəndər raketlərini verirlər Ermənistana, sonra da Paşinyanı qınıyırlar Sarkisyanın dili ilə ki, sən o raketlərlə gərək başı Ceyhanı vurub dağıdıydın, sən əfəl oldun, zəif oldun, vurub dağıtmadın. Sonra da o İskəndər raketlərini birini bizim başımıza da atırlar. Amma Azərbaycan hakimiyyəti bunların heç birinə sərf reaksiya vermir. İndi Samantha Power deməli bir Qarabağla bağlı ədalətsiz bir mövqe nümayiş etdirib, kəsdilər əlaqəni. Və nəticədə nə oldu? Ermənistan əlavə müttəfiq qazandı. 250 milyon dollar pul qazandı. Nəyə xərcləyəcək? İdarə etməni yaxşılaşdırmağa, demokratikləşməni təkmilləşdirməyə və iqtisadiyyatın yerdən qurulmağına. Baxın, bunu nəyə görə deyirəm? Nümunə kimi deyirəm. Avropa Birliyi ilə də eyni vəziyyətdir. İlham Əliyevin ABŞ-la Avropa İttifaqı ilə günü-gündən münasibətləri gərginləşdirməsi Ermənistana müttəfiq qazandırır, pul qazandırır, silah qazandırır. Bax, bu qədər açıq. Bunu bilmək lazımdır ki, bu bir uğursuz siyasətdir. Azərbaycana pislik eləmək siyasətidir. Bizim itirdiyimiz dövlətləri Ermənistan qazanır. İndi deməli, Ermənistan hansı vəziyyətdədir? Ermənistan Avropa İttifaqından yaxşı yardım alır, alır. Hətta Avropa İttifaqı sülh fondundan artıq pul almağa başlayıb. Düz indi hələlik olar öldürücü silahlar deyil. Amma president yaranır da artıq. Yəni Avropa İttifaqının fondu ilə perspektivdə, məsələn, bir savaş çıxarsa Ermənistan silahlandırıla da bilər. Niyə görə bu baş verir? Amma Azərbaycana yox. Çünki Azərbaycan açıq şəkildə hakimiyyət, yəni İlham Əliyev, Avropa İttifaqına biz üzv olmayacağıq deyir. Ermənistan Rusiyadan aralandıqca o daha da Rusiyaya yaxınlaşır. Özünə müttəfiq kimi seçib Azərbaycan hakimiyyəti? Rusiyanı, Çini. Yaxşı, biz indi açıq danışaq. Bir ölkənin hakimiyyəti Rusiyanı və Çini özünə əsas müttəfiq seçibsə, ona hansı məntiqlə ABŞ, Avropa Birliyi pul da versin, silah da versin? Belə şey olur. Dünyanın harasında Rusiyanın və Çinin müttəfiqinə Avropa İttifaqı və ABŞ pul və silah verir? Deməli, sən seçim eləməlisən. Sən seçim eləmişsən, avtoritar, batmaqda olan,
nə pulu, nə texnologiyası, nə düz əməlli silahı olmayan ölkələrin xeyrinə. Yalnız ona görə ki, onlar avtoritardırlar. Yalnız ona görə ki, onlar acımasızcasına xalqlara divan tuta bilirlər. Və sən də burada seçkini saxtalaşdıranda, repressiyanı, tüğyan elətdirəndə onlar deyirlər, eşq olsun, yaxşı idarə edirsən. Ancaq buna görə sən bu geridə qalmış ölkələri seçmirsən. Yaxşı, sən bu geridə qalmış ölkələri seçmirsənsə, deməli o inkişaf eləmiş texnologiyası da, diplomatik siyasi gücü olmağı da, pulu da, iqtisadiyyatı da, daha üstün olan ölkələri nə eləmirsən, Ermənistana müttəfiq eləmirsən. İndi ona görə də bilmək lazımdır ki, Ermənistanla bu sülh sazişinin uzadılması bizim üçün hər zaman risklər yaradır. Həm də ona görə bu risklər artır ki, konyunktura regionda bizim əleyhimizə dəyişir. Baxın, illər öncə İlham Əliyev regional problemlərin həlli üçün öz platformasını necə təqdim eləmişdi? Altılıq yaranacaq İlham Əliyevin təklif elədiyi platforma idi. Cənubi Qafqazın 3 ölkəsi, Azərbaycan, Ermənistan, Gürcüstan və 3 regional dövlət, İran, Rusiya, Türkiyə. Biz problemlərimizi həll edəcəyik, qərbdə göyə bura yaxın buraxmayacaq. İndi bu İlham Əliyevin bu beynəlxalq konfigurasiyasının taleyinə baxaq. İndi ölkə daxilində də bir konfigurasiya yaratmışdı siyasi partiyalarının, o taleyini bilirik. İndi bu beynəlxalq konfigurasiyanın taleyinə baxaq biz. Rusiya nə vəziyyətdədir? Rusiya nə Cənubi Qafqaz? Rusiyadan indi onu Ermənistan artıq demək aeroportdan da çıxardı onun qoşunlarını. Bu gün sabah Gümrüdədən də çıxardacaq. Artıq kollektiv təhlükəsizlik müqaviləsinin heç bir tədbirinə getmir. Üstəlik Kursk uğrunda müharibə aparır. Deməli bir aydır çalışır ki, torpaqlarını Ukraynadan qorusun. Rusiyanın günü budur. Eləmi? O nə edəcək ki indi Cənubi Qafqazda? İran deməli günənə qədər demək, İrana arxalanıb qərbi bura buraxmayacaqlar. İndi hamı sakitləşib, İran sakitləşmir bu Zəngəzura görə. Demək olar ki, bu saat hal-hazırda bizə qarşı ən agresiv mövqeyini bu irəli tutur. İndi mən bunu bu sözümdən istifadə edib, hökumətin bütün yandaşları gedib Məsud Pezeşkiyanın üstünə getməsinlər. Onların içində yenə ən yaxşısı odur. Ona görə yox ki, o Azərbaycanlıdır, türk əsillidir. Xeyr, mən elə baxmıram adamlara. Ona görə ki, o adam başa düşür ki, bu siyasət yanlışdır, amma dünən gəlib hakimiyyətə. Onun imkanı yoxdur o islahatları həyata keçirməyə. Aydındırmı? İranda həmin o mühafizəkar xətt hələ də ayaqdadır. O mühafizəkar xətt ki, demokratiyaya düşməndir. O mühafizəkar xətt indi hal-hazırda Ermənistana bu Zəngəzur məsələsində hamıdan artıq dəstək verir. Hətta Rusiya ilə də münasibətlərini riskə atır ki, hətta Rusiyanı qınayır ki, sən bu Zəngəzur məsələsində Ermənistana təzyiq edirsən, məni qarşında görərsən. Yəni, sən indi bu Azərbaycan hakimiyyəti İrana söykənib güyə regional güc olacaqdır. İran görürsünüz nələr eləyir? Aydın deyilmi ki, bizim bu regionda söykəndiyimiz bu avtoritar rejimlərdən Azərbaycana gerçək arxa dayaq olmaz? Qaldı üçüncü ölkə, bizimlə həqiqətən qardaş olan Türkiyə. Yaxşı, Türkiyə ilə münasibətlərin çorladıqlarını görməmək mümkün deyil ki. Kaş ki, bundan artıq, bundan daha dərini getməsinlər. Bəli, çox təəssüf, mənə də aydındır ki, Azərbaycan kimi avtoritar ölkələrdə nə Türkiyənin, istənilən başqa ölkənin, prezidentini, böyük ticarət mərkəzlərinin qarşısına nəhəng şəkillərini yapışdırmaq öz başına kiminsə başı üçün deyil, kiminsə tək başına görəcəyi qərar deyil, nə də onu oradan çıxarmaq. Əgər bugün Ərdoğanın böyük portretini haralardansa yığışdırırlarsa, bu heç kimin öz fəaliyyəti kimi sayıla bilməz. Aydın məsələdir ki, burada bir siyasət var. Hələ ona şükür ki, Şəhidlər Xiyabanından Türk bayraqları 2009-da kimi endirilmiş. Ona min şükür. Amma ortada bir gərginlik var. Ceyhun Bayramov gedir, Türkiyədə Xarici İşlər Naziri Fidanla görüşür, ona izah edir ki, nəyə görə sizin deməli, Ermənistanla qeyd şərtsiz normallaşmaya getməniz nəyə görə düzgün deyil? Güya ki, deməli, Azərbaycan Xarici İşlər Naziri başa salmasa Türkiyədə siyasəti bilmirlər. Onlar bilmirlər ki, 100 il isti və ya soyuq savaş apardıqları Ermənistandan indi nəyə görə barışmaq olmaz? Türkiyənin səlahiyyətli nümayəndəsi Ermənistanla normallaşma üzrə təyin edilmiş səlahiyyətli nümayəndəsi gəlir Azərbaycana, yenə də həmin söhbət edirlər. Ceyhun Bayramov ona başa salıb ki, nəyə görə Ermənistanla normallaşma olmaz? Çünki Ermənistanın konstitusiyasında filan iddialar var və Ermənistan silah alır üçüncü ölkələrdən. Kim kimə silah almağı qadağan eləyə bilər? Biz Türkiyədən silah alırıq, kim qadağan eləyə bilər bizə? Biz İsraildən silah alırıq, kim qadağan eləyə bilər bizə? İndi Ermənistan məsələn Rusiyadan silah alır, necə qadağan eləyəsən?
Fransadan silah alır, Hindistandan silah alır. Necə qadağan eləyəcəksən? Hələ silah satmayanı hələ də tərəddüdlə baxırlar. Hələ də Azərbaycana şans yaradıblar ki, Azərbaycan bu sülh müstəvisində nəhayət irəliləsin. Avropa İttifaqı və ABŞ olur hələ ki, heç bir silah satmırlar Ermənistana. Amma digər tutaq ki, ölkələr silah satırlar. Məni də narahat edir. Bəli, mən ilk gündən demişəm ki, Ermənistanın silahlanması məni şəxsən narahat edir, çünki orada da bir sülh yoxdur. Amma bunun çarəsi, bunu bəhanə edib yeni bir savaş çıxarmaq yox, sülhə nail olmaqdır. Və sülhə nail olandan sonra sən artıq gedib 1,7 milyarda Pakistanın köhnə nəsil təyyarəsini almayacaqsan, NATO standartında silah alıb gətirəcəksən bura. Sən də deməli, sülh olandan sonra bizə qarşı o silah embargosu aradan qalxacaq. Biz də silah alarıq Böyük Britaniyadan. Böyük Britaniya ilə bu qədər yaxşı ticarət əlaqəmiz var. 34 milyard sərmayə qoyub Azərbaycana. Biz də Böyük Britaniyadan alarıq silahı. Biz də İtaliyadan, Almaniyadan alarıq silahı. Embargo götürüləndən sonra Amerikadan alarıq silahı. Mən bir dəfə danışmışdım. Biz sülh sazişini imzalasaq, olacaq bizim münasibətlərimiz pis halda Türkiyə Yunanistan münasibətləri kimi. Hələ pis halda. Daha da yaxşı ola bilər. Niyə görə yaxşı ola bilər? Çünki həqiqətən də biz Cənubi Qafqazda vahid bir regional əməkdaşlıq yaradıb Avropa Birliyinə inteqrasiya siyasəti aparsaq, hər iki ölkə ümumiyyətlə bu silah yarışından da imtina eləyər, müharibədən də imtina eləyər. Biz onsuz da bütün işğal altındakı torpaqlarımızı azad eləmişik. O tarix isə qalıb tarixdə. Heç o boyda nəhəng millətlər Almanya kimi, Türkiyə kimi, digər böyük millətlər 100 il bundan qabaqçı torpağın uğrunda müharibə aparmırlar. Bizim nəyimizə yaraşacaq indi 100 il bundan qabağın xərtələrindən biz deməli torpaq iddiaları yaratırıq. Müasir 20-ci əsrin sonlarının xərtələrini biz bərqərar eləmişik. Torpaqlarımız hamısı bizimdir. Heç kimə də verəsi deyilik. O siyasi irademiz də var, hərbi gücümüz də var. Onu bizdən heç kim ala bilməz. Amma bundan sonra artıq sülhün zamanıdır. Sülh olacaq. Sən iqtisadiyyatını inkişaf elətdirəcəksən. Bu millət yazıqdır axı. Yaxşı, dünənə qədər müharibə ilə hər şeyi izah edirdiniz. Qarabağ boyda dərdimiz var, bəs edirdi. Uşaq pulu vermirsən, Qarabağ boyda dərdimiz var. Korrupsiya var, səsini kəs, Qarabağ boyda dərdimiz var. İş yoxdur, səsini kəs, Qarabağ boyda dərdimiz var. Pensiya vermirsən, səsini kəs, Qarabağ boyda dərdimiz var. Yaxşı, indi şükür Allaha, min şükür. Allah rəhmət eləsin şəhidlərimizə. O Qarabağ boyda dərdi şəhidlərimiz canı bahasına həll eləyib. İndi nəyə görə bu uşaq pulu verilməsin? İndi nəyə görə 150 min nəfər artıq pensiya yaşına gəlib çatmış 65 yaşı olan insanlara, qadınlara, kişilərə pensiya vermirlər. Qocalıq müavinəti verirlər. Baxın, necə orada deməli qanunları manipulyasiya ediblər. Bu əslində bir siyasi dələduzluqdur qanunları bu şəkildə tətbiq eləmək insanlara qarşı. 150 min nəfərdən artıq Azərbaycanlını faktiki pensiya almaq hüququna məhrum ediblər. Gəlib adam çatır 65 yaşına, 65 yaşında da pensiya vermirlər. Ki sənə ölmə, dirilmə, qocalıq müavinəti veririk. Get 220 manatla yaşa. Nə vaxta qədər bu davam edəcək? Qurtarmaq lazımdır bu silah yarışmasını. Bu Qarabağla bağlı məsələlər hamı üçün bitir. Bizim üçün də nəhayət bitsin. Qarabağ bizim başqa bölgələrimizdən heç bir fərqi yoxdur ki artıq. Kim deyə bilər ki, Qarabağ ərazilərinin Azərbaycanın başqa bölgələri ilə, nə bilim, Göyçayla, Qazaqla, Sabirabadla, Şəkillə hansısa bir fərqi var? Heç bir fərqi yoxdur. Bu bizim ərazimizdir. Artıq bunu heç kim mübahisələndirə bilməz. Mübahisələndirmir də. O zaman uzatmanın mənası yoxdur bu prosesi. Və Azərbaycan hakimiyyəti başa düşməlidir ki, biz zaman içində bir tərəfdən bu səhv siyasətlə, bax, bu avtoritar rejimlər klubuna İlham Əliyevin dəstəyi sayəsində Azərbaycan demokratik dünyadan təcrid olur və demokratik dünyanın hamısını təhrik edir ki, Ermənistana sahib çıxsınlar, qahmar çıxsınlar. O biri tərəfdən Türkiyə ilə münasibətlər düzgün idarə olunmur, Türkiyə ilə münasibətlərdə xoşa gəlməyən nüanslar çıxır ortalığa. İranın daxilindəki o irticacı qüvvələr hələ də deməli Azərbaycana münasibətdə diş qıcadırlar, onların mövqeyini biz görürük. Rusiya isə elə bir vəziyyətdədir ki, ondan heç özünə arxa olan deyil. Nəinki Azərbaycan hakimiyyətinə yaxud da başqa bir avtoritar rejimə. Ona görə də bu vəziyyətdə indiki sərt siyasəti davam elətdirmək məsuliyyətsiz bir siyasətdir. Yəni təkcə perspektivsiz deyil, ölkə üçün, millət üçün əlavə problemlər yarada bilən siyasətdir. Avantürist siyasətdir. Yəni perspektivi risklərlə bağlı siyasətdir və Azərbaycan xalqı Azərbaycan hakimiyyətindən bu məsuliyyətsiz siyasəti dayandırmağı tələb etməlidir.